Günler biz gelmişi Quba Qırmızı qəsəbə sakini Şəhid Abdurrəhimov Ramin Şövkət oğlunun evinə gəldi və məlumat verim sizlərə və təbii ki həm tanıyaq. Bizim qəhrəman Ramimimiz 2019-cu ilin sentyabr ayının 22-sində artıq müharibədən bir il öncə artıq şəhidlik zirvəsinə ucaldı və İgidcəsinə, qəhrəmancasına o artıq əskər getdi və əskərlik zamanında isə bizim düşmənlərimizin deməli qumbara ilə olub, qumbara ilə artıq onlara və ataraq onlar tərəfə orada bir neçə ermənini məhv edərək və artıq sonra isə özü artıq şəhidlik zirvəsinə ucalır və çox böyük bir şücaət göstərərək artıq orada özü tək olaraq, tək artıq onlarla döyüşür. Və bu haqda bizə qardaş məlumat verəcək, zəhmət olmasa tam məlumatı sizdən alaq. Buyurun. Ramin Abdurrəhimov Şövkətoğlu Quba rayon hərbi komissarlığından hərbi xidmətə çağırılmışdır. Beyləqan rayonda yerləşən hərbi birləşməyə yəni təyin olunmuşdu hərbi xidmətə. Füzuli rayonunda yerləşən Ensali hərbi hissədə hərbi xidmət müddətini keçmişdi. 9 ayın əsgəri olduqda Qaraxanbəyli kənd istiqamətində yerləşən Azərbaycan silahlı qüvvənin döyüş mövqelərindən 300 metrli məsafəni qaçaraq əlində F1 əl qumbarası olaraq erməninin ən çətin istehkamlı postlarına hücum edib və F1 qumbarasını posta atmışdı. Erməni silahlı qüvvələrindən itkilər olub, ya itkilər baş verib, ya Ramin Azərbaycan silahlı qüvvələrinin əskəri olaraq böyük şücaət, böyük qəhrəmanlıq baş verib. Göstərərək və orada artıq şəhidə zirvəsindən ucalır və neçə saat artıq qalır? 27 saat neytral zonada nəşi qalır. 27 saatdan sonra Qırmızı Xaç Komitəsinin köməkliyi ilə nəşi Azərbaycana qaytarılır. 24-ü isə Raminin nəşi, yəni ailəsinin təhvil verilir. Və Ramin o qədər İçində sevgi vətən dolu sevgisi olub ki və hətta əskərlə belə getməmişdən öncə Raminin xatirləri çoxdur və bugün də biz xatirəsini elə Raminin alacaq. Deməli, Quba Mirzə Məhəmməd kənd məktəbinin rəhbəri Yaqut müəllimə buradadır və Yaqut müəllimə bizə bu haqda məlumat verəcək və Raminin ilk müəlliməsi, hətta ki Raminin bilən indi istəməsə də Raminin artıq sizə böyük hörməti, böyük saygısı olur və təbii ki, sizi çox istəyir və siz Raminin hətta yaxın doğma olmuşsunuz və buyurun, bu haqda zəhmət olmasa sizdən Şəhid Ramin balamız bizim İbtidai Məktəbdə təhsilin biriniz hazırlasınına qədəm olmuşdu, sonra ayağına görə problem oldu, ona görə var və fərdi təhsil, yəni evdə təhsil oldu, mənə həvalə olundu və mən 5 il müddətində, yəni 4 il yarım müddətində bu evə çox gəlib getmişəm, Ramin balama dərs demişəm. Biz çox yaxın nasibətdə olmuşuq, yəni dərsdən əlavə, məktəbdən əlavə, yəni belə bir yaxınlıq bizə qismət olub. Və hətta ki, uşaq vaxtında ayağında bir problem olubdu və siz gəlib evdə bilə dərs keçmişsiniz və evdə dərs vaxtı çox maraqlı bir hadisə olub ki, müəllimə məktəbin qayda qanunlarını elə evdə bilə göstərib və tənəffüs vaxtı evdə yaradır və həmin tənəffüs vaxtında müəllimə siz bu vaxtda zəhmət olmasa məlumat verir. Raminin bilirsiniz necədir? Düzəltdiyi hə? Tapancalarla, taxtalardan düzəltdiyi tapancalarla şüşənin arxasından icazə vermirlər onu çox gəzməyə, yəni birinci illərdə, sonra yavaşa çıxdı heyətizədə. O ancaq erməniləri vurmaq, elə üzr istəyirəm, part demək ağzı ilə, demək dili ilə bu sözləri işlədirdi. Deyir, Marşa, gəl dərsimizi oxuyaq. Neyinsə, yox, onları öldürəcəm müəllim. Onları öldürəcəyəm müəllim. Doğrudan həqiqi mənada olan bir şeydir. Onun ürəyində bilirsiniz, mən evimizdə də deyirdim ki, bu uşağın qəlbində nəsə vətənə məhəbbət var, həqiqətən var. Uşaqların qəlbini çox gözəl bilirik biz. Sinif müəllimləri var, çox gözəl bilirik. Çünki biz onları yetişdirə-yetişdirə, onların qəlbindəki gözlərindən oxuyuruq, dillərindən oxuyuruq. Və bugünləri biz
Elə Şövkət bəy sizdən Ramin haqqında danışacaq və müəlliməsi, qardaşı və bizə məlumatlandırır. Amma sizdən daha biz məlumat alaq. Bugünləri bizim qəhrəman yiğidimizdən və bilirəm ki, artıq sizin üçün o bir qəhrəmandır. Bax, buyurun. Deməli, Ramin uşaq vaxtından çox vətənpərvər idi. Çox cəsur idi. İdmana gidirdi. Cəhdli idmançı olsun. Ondan sonra hərbi xidmətə getdi. Hərbi xidməti zamanı evə evlə əlaqə saxlayırdı. Hər şey normal olduğunu, hər şey yaxşı olduğunu bizə söyləyirdi. Sonra elə oldu ki, Ramin ayı 22-si şəhidli xəbər gəldi. Ayı 24-də Quba mərkəzi qəbirstanlığında dəfinlədi. Ramin haqqında çox danışmaq var. Ramin çox cəsur olub, mərd olub. O, uşaqlığından mərd xəsiyyətləri var idi. Böyüksük tanıyan idi. Və bu gün də siz bilirəm ki, fəxrlə, fəxr hissi duyursunuz ki, artıq sizin evladınız. Bəli, mən fəxr edirəm ki, çox biz üçün ağır olsa, çətin olsa da fəxr edirəm ki, Ramin şəhiddir, Ramin vətən uğrunda, torpaq uğrunda, ölkəmizə ərazi bütövlüyü uğrunda canından keçmiş şəhid olmuşdur. O komandiri ilk addım atan və müharibəsiz ilk addım atan bizim igidimiz. Bilirəm ki, sizə artıq siz bundan fəxrlisiniz. Bəli. Bu günləri mən istəyirəm ki, bizim ana ən çox misiya düşür ananın üstünə. Çünki ana həm evladını itirir və həm evladı ilə fəxr edir. Bax, bizim bu günləri Humay anamız Ramin haqda, Ramin dolu xatirələrini bizə zəhmət olmasa danışsın. Buyurun. Mən Raminlə fəxr edirəm. Fəxr edirəm ki, Ramin kimi igidin qəhrəmanın anasıyam. Bütün Allah şəhidlərimizə rəhmət eləsin. Şəhid analarına Allah səbir versin. Qazilərimizə də Allah can sağlığı versin. Və siz Ramin buyurun. Hələ balaca vaxtından mənim üçün qəhrəmandır. Və siz, sizdən bir hissə almaq istəyəcəm. Mən artıq sizə öncədən fikir verdim. Bilirsiniz ki, biz Qafqaz Milli İctimai Birliyi olaraq biz bizim şəhidlərimizi, 2-ci Qarabağ müharibəsi şəhidlərimizi biz artıq Nurdu Şəhidi Mağdur medalı ilə təltif edirik və biz orada Humay xanımla tanış olduq və söhbətlər aldıq. Humay xanım orada bütün şəhid analarına yaxınlaşaraq, inanın ki, o qədər istiqanlılıq var bizim şəhid analarımızda. Hamısı elə bir ki, evladları bir sıraya düzülmüş və analar isə o qədər mehribancasına bir-birləri ilə mehribandılar. Elə bir ki, bir ana, bacı, bir doğmalardır artıq. Və mən siz artıq bizim şəhid analarımızdan öncə, təbii ki, müharibədən, 2-ci Qarabağ müharibəsindən öncə olan bir şəhid anasız və həmin şəhid analarına sizin sözünüz. Şəhid analarına sözüm budur ki, dözümlü olsunlar, səbirli olsunlar. Onlar da fəxrləsinlər ki, onların evladları da qəhrəmandır. Bu günləri inanın ki, o qədər sevinç hissi yaşadıq ki, sevinç hissi nə hissidir? Sevinç hissimiz olur ki, biz artıq bizim işğaldan olan torpaqlarımızı artıq azad etdik. Və bizim Raminimiz o qədər şücaət göstərdi və Cəmal Əfər xanımla biz bir söhbət elədik və inanın ki, Ramin artıq, müəllimə buyurun. Raminin qəhrəmanlığı, şücaəti çox təqdirə layiqdir. Belə ki, o ilə bir il bundan qabaq, yəni 27 il torpağımız tapdaq altında qaldı, düşmən tapdaq altında. 27 ildən sonra Ramin göstərdi ki, səngərdən çıxıb irəli getmək lazımdır. Bugünləri mən bütün şəhidlərə rəhmət diləyirəm. Onların qəbirləri nurlad olsun, məkanları cənnət olsun və bütün analara, atalara səbir diləyirəm ki, onlar qəhrəman oğullarına fəxr etsinlər. Allahdan səbir sizə. Və biz bugün gəldik Quba Qırmızı qəsəbə sakini şəhid Abdulrəhimov Ramin Şövkət oğlunun evinə gəldik. Həm tanıyaq, həm də ki tanıdaq.